Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 13 fevral tarihinde Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən Ermənistan Silahlı Qüvvələrinin dünən törətdikləri təxribata cavab olaraq qisas əməliyyatı keçirilib. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzi məlumat yayıb. Əməliyyat nəticəsində dünən əskərlərimizə atəş açılan Ermənistan Silahlı Qüvvələrinin Kavan rayonunun Nerkin Ant yaşayış məntəqəsinin yaxınlığındakı döyüş postu tamamilə darmadağın edilib. Döyüş mövqeleri susturulub. Məhv edilmiş döyüş postunun şəxsi heyəti arasında ciddi itkilərin olması barədə məlumatlar mövcuddur. Ermənistan tərəfinin Azərbaycan-Ermənistan şərti dövlət sərhədində əməliyyat şəraitinin gərginləşdirilməsinə yönələn hər bir təxribatına bundan sonra daha ciddi və qəti tədbirlərlə cavab veriləcəkdir. Baş vermiş hadisəyə görə məsuliyyət tam şəkildə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.